Bizə düşmən növbəti dəfə atəş kəsib pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Öz dünyam vardı. Dadaşov Qabil xan Kişioğlu, Şu 19 nömrəli tam orta məktəbin tarix müəllimiyəm. Ramazanov əzamından həm qohumu, həm də 1-ci sinifdən 11-ci sinifə qədər o bizim məktəbdə oxuyubdu. Mən özüm də ona tarix fənnindən dərs demişəm. Əzamin çox mərd olan idi. Həmişə idman edirdi. O Xocalı soyqırımını həmişə məktəbdə tədbirlər və s. olanda o da sanki döyüşə atılmaq istəyirdi. Sanki o idman etməklə o özünə güc yığırdı, hazırlaşırdı döyüşlərdə iştirak etməyə. Və döyüşlərə də atıldı, mərdliklə vuruşdu, döyüşdü, şəhid oldu. Mən də Əlzaminə Allah rəhmət eləsin deyirəm. Ruhları şad olsun bütün şəhidlərimizin. Şəhid Əzamin Ramazanlının dayısıyam. Bugün yalnız şəhid Əzamin Ramazanlının yox, bütün şəhidlərimizin dayısıyam. Çünki artıq indiki şagirdlərimə fəxrlə deyirəm ki, mən Şuşalıyam. Əzaminlər alnımızdan o ləkəni götürdü, dilimizin düyünün sözdü, niskilimizi götürdülər. Əzamin iki bacının bir qardaşıdır. Ata, ana, o iki bacı onu hər cür nazla, sevgi ilə böyütdülər. Ancaq onlar Əzaminə sevgi göstərdikcə, Əzamin içindəki vətən sevgisini böyüdürmüş. Əzamin özün vətən üçün hazırlayırmış ki, son anda doğma anasına bilərziyin hədiyə eləyib gedəndə artıq o ana vətənin qoynuna getdiyini bilirmiş. Biz bugün onların hamısına rəhmət oxuyuruq. Allah ruhlarını şad eləsin. Haqqında danışmaq bugünkü gün üçün çox ağırdır, bu valideyn üçün çox çətindir, çox acılıdır. Nə qədər çətin, acı olsa da o qədər qürur verici, fəxri eləsidir. Amma Əzaminin haqqında çox şey danışa bilərəm, amma bugünkü gün üçün çətinlik çəkirəm. Əzamin vətəninə bağlı, torpağına bağlı bir igiddir, bir oğuldur. Əzaminlə fəxr edirəm. Bütün Azərbaycan elədi şəhidlərimiz. Onun biri də mənim balam. Mən şəhidlərimizlə qürur duyuram. Oğlumla fəxr edirəm. Öləncəm də fəxr edirəm. Bir qardaşdan danışmaq çox çətindir. Oğluna bunu danışmağa günlər, saatlar yetməz. Amma Əzamini sizə bir kəlmə ilə anlada bilərəm ki, dünyaya yenidən gəlsən, bu şəhid bacısı kimi bu acını yenidən yaşasam da, amma yenə də qardaşımın Əzamin Ramazanlı olmasını istəyərdim. Fərqi yoxdur, bu Cəbrail Dövlətzadədir, Xudayar Yusufzadədir. Mənim üçün hamısı Əzamin Ramazanlıdır. İnşallah, bütün şəhidlərimizin məkanı cənnətdir. Onlar haqları bizə halal etsinlər ki, biz onların sayəsində rahat gəzə bilirik. Rahat.
Həm yerlərimiz bugün bu məclisdə çıxışıq və bir qədər ağırdır. Çünki şəhidlərlə danışmaq məsuliyyətlidir. Şəhidləri elə bir zirvədir ki, şəhidlər və şəhidlik onu heç bir sözlə ifadə edəmək tam mənası ilə mümkün deyil. Şəhidlər 44 günlük vətən müharibəsi zamanı bizə itirilmiş qürurumuzu, torpaqlarımızı, hər şeyimizi qaytardılar. Belə bu müddət ərzində türk qardaşlarımızın Çanakkale'da yazdığı kahramanlık dastanı kadar bize bir dastan yazdılar şehitlerimiz. Ona göre de biz bütün şehit ailelerinin karşısına baktık. Bütün şehitlerimize Allah'tan rahmet isteyelim. Yerler cennet olsun. Şehit ailelerinin hepsi karşısında baş eğerim. Çünkü onların qana bahasına vətənimiz azad olundu. Biz Şərq TV kanalı Yox Xəbər müstəqillik varma sərkətliyini və Orta Hüquq Məsələsində vətənə xidmət birgə layihəsi fədri diplomu var. Biz şəhidimiz Kizir Ramazanlı Əhzamin Umudoğlu. Tutduğu vəzifəsində göstərdiyi nümunəvi xidmətlərinə görə vətənə xidmət fəxri diplomu ilə təltif edilir. Ölümündən sonra. Biz sizlərlə fəxr edirik. Şəhidlər bizim baş tacımızdır. Bütün şəhidlər bizim müqəddəs ant yerimizdir. Hər bir şəxsin vicdan borcu şəhid ailələrinə, qazilərimizə və hərbi geyimli hərbiçilərimizə